WhatsApp-da səslərə qulaq asarkən və yaxud da telefonunuza zəng gələrkən kiminləsə danışarkən ekran qaralır və heç vaxt qoşulmur. Güc düyməsinə klik etsəz də ekran heç cür açılmır. Bu problemin həllini göstərəcəm. Başdan onu deyim ki, Texnoklub kanalına abunə olun və videoya like atın ki, belə videoların davamı gəlsin. Çox uzatmadan başlayaq. Birinci onu deyim ki, WhatsApp-da siz səslərə qulaq asarkən bu formada ekranın qaralması normaldır. Yəni qulağınıza qoyduğunuz anda ekran qaralır. Yəni bu normaldır. Belə bir şey deyim ki, bu o deməkdir ki, yəni səs-küylü bir yerdəsizsə və yaxud da şəxsi bir səsə qulaq asırsınızsa, telefonu qulağınıza yaxınlaşdırıb bu formada qulaq asmaq üçün yaradılmışdır bu sistem. Bunu bəziləri bilmir, elə bilir buna görə ekran qaralır. Amma elə bir problem də var ki, ekran qaralır. Durduğu yerdə, yəni sensora qulağınızı yaxınlaşdırmadığınız halda, əlinizi ora yaxınlaşdırmadığınız halda ekran qaralır və o formada da qalır. İndi isə mən bu problemləri həll etməyə göstərəcəm. Və deməli, bəzən də zəng gələndə qulağınıza yaxınlaşdırmadığınız halda, dinamika klik etdiyiniz halda yenə də ekran qaralır və səs zəif formada gəlir. Bunların hamısının həllini göstərəcəm. Başdan onu deyim ki, diqqətlə izləyin. Deməli, ilk öncə siz sensorunuzu yoxlamalısınız. Sensor nədir? Montajla qoyacağım. Telefonun hansı hissəsində yerləşir? Bütün telefonlarda eynidir. Montajda baxın, ekrana qoymuşam mən. Bu hissədə yerləşir. Oranı birinci Xiaomi-lərdə yoxlamaq üçün telefonunuzda ayarlara daxil olursunuz və buradan telefon haqqındaya daxil olursunuz. Burada ətraflı məlumat və sertifikasiya var. Bu bölümə daxil olursunuz və burada kəməl versiyası var. Buna 2-3 dəfə klik edirsiniz. Aşağıda bir söz yazılacaq və bir bölüm açılacaq. Baxın, bu bölüm açıldıqda deməli düzgün girmişsiniz. Buradan aşağı sürüşdürürsünüz. Gəlirsiniz deməli 26-cıya. Proxy sensor test yazılıb. Bu hissəyə klikləyirsiniz. Belə bir sistem gəlir. Çox güman ki, ekranda görünür. Baxın, burada bizim sensorumuzu göstərir. Sensor test 5 yazılıb. Baxın, əlinizi deməli sensorun üstünə yaxınlaşdırdığınızda ora 0 qalmalıdır. Əlimi çəkdim. Gördüyünüz kimi yenidən 5 oldu. Pas yazıldı. Baxın, yenidən əlimi yaxınlaşdırdım. Baxın, bu formada 0 qalır. Bu 0 qalır. Daha sonra yenidən əlinizi çəkdiyinizdə 5 olur. İndi pas olduğuna görə yenidən yoxlamaq lazımdır bunu. Yəni bu formada bunu yoxlaya bilərsiniz. Biləcəksiniz ki, buradan sensor işləyir. Əlinizi yaxınlaşdırdığınızda 0 olur, əlinizi çəkdiyinizdə isə 5 olursa, deməli işləyir. Sensorda heç bir problem yoxdur. Daha sonra gəlirsiniz yenidən WhatsApp-da səslərə qulaq asırsınız. Görürsünüz, yenə ekran sönürsə, bu indi deyəcəklərimi diqqətlə izləyirsiniz. Deməli, ilk öncə siz telefonunuzun əsas hissələri göstərəcəm, sonradan çətin hissələrə keçəcəm. Telefonunuzun sensor dediyimiz hissəsi var. Orada xırda formada kolonkalar var, yəni səs ucaldanlar var, amma xırda formadadır ki, yalnız qulağa yaxınlaşdırdığınızda oradan səs çıxsın deyə yaradılmış bir şeydir. Onun iç hissəsinə baxın, görün təmizdir, yoxsa toz falan dolub. Ora diqqətlə yaxından baxın, görün orada toz falan varsa bir pammıq vasitəsilə və yaxud da salfetka vasitəsilə onu səliqə ilə təmizləyin, ehtiyatlı olun, yəni problem yaratmayın. Səliqəli formada oranı təmizləyin, daha sonra yenidən gəlin, yoxlayın WhatsApp-da, görün səs açmaq olur, səsə qulaq asmaq olur, yoxsa yox, bunu yoxlayın. Daha sonra onu qeyd edim ki, əsas bura diqqət edirsiniz, telefonunuzun deməli versiyasına baxın. MIUI deyilən bir versiya var. Xiaomi-lərdən gedir söhbət. Samsung-larda da eynidir. Narahat olmayın. Eynən Samsung-larda da bu formadadır. Əgər ora təmiz olduğu halda bu formada işiniz işləyirsə, versiyanı yoxlayın. Köhnə versiyada qalıbsa bunu yeniləyin. Daha sonra gəlin telefonunuzu yenidən başladın. Baxın, bu hissədən gəldiyinizdə yenidən başlatma. Və yaxud da söndürüb qoşun, onu yoxlayın. Və yaxud da bayaq bir şey dedim ki sizə, zənglərdə də ekran qaralır və WhatsApp-da da ekran qaralır. WhatsApp-da qaralırsa, zənglərdə qaralmırsa, deməli sizin WhatsApp-ınızda da problem ola bilər. WhatsApp versiyanızda köhnədirsə, Google Play Store-dan bunu da yeniləyin ki, WhatsApp-da da ciddi bir problem ola bilər, ona görə bu formada olur. Bunu da yoxlayırsınız və yenidən deyirəm ki, bu problem bu dediklərimin hamısını yoxladıqdan sonra həll olunacaq. Bir də deməli bu problem belə bir şey də yaradır ki, videosunda çəkmişdim bu barədə, hal-hazırda sağ üstdə çıxdı, ona da daxil olub baxa bilərsiniz bu videodan sonra. Deməli, ekranı qoşduğunuzda qulaqlıq sahəsini örtməyin və yaxud da qulaqlıq alanını kapatmayın, belə bir sözlər yazılır. Ekrana da hal-hazırda onun yazılış formasını qoymuşam. Baxın, bu sözdə yazılırsa, deməli, ya sizin telefonunuzda problem var, yəni MIUI versiyası yenilənməlidir, ya da ki, dediyim o sensor bölümü çirklənib ona görə formada xəta verir. O videoda da ətraflı formada göstərmişəm. Elə bir xəta verirsə telefonunuz, çox güman ki, sensordadır problem. Yəni, ekrana qulaqlıq sahəsini örtməyin yazılırsa,
Zəngilərdə, WhatsApp-da səsə qulaq asarkən ekran qaralırsa, çox güman ki, bu sensorun problemidir. Oranı təmizləməklə düzəldə bilərsiniz bunu. Yəni, bunlar üçü bir yerdə olursa, onu yoxlayın. Daha sonra, bayaq qeyd etdiyim kimi, gəlin MIUI versiyasını yoxlayın. Olur da, yəni, belə hesab edin ki, texnologiyadır bu. Hər zaman problemi ola bilər. Yəni, bu problemləri də həll etmək sizin işinizdir. Yəni, çox da çətin bir şey olmasa da, yenə problemdir. Həll etmək rahatdır bunu. Onu da qeyd edim ki, yəni kanalımda bu formada faydalı və maraqlı videolar var. Daxil olub baxa bilərsiniz. İnşallah belə videoların davamı gələcək. Davamının gəlməsini istəyirsinizsə, əgər aşağıdan YouTube kanalıma abunə olun və videoya like atın. Bir də bildiriş zəncinin də aktiv edin ki, belə videoların davamı gəlsin. Bir də deməli, yaxşı yadıma düşdü. Elə istifadəçilər də var ki, gəlir telefonda bilmədən bəzi ayarlar qarışdırır bir-birinə. Yəni o da ola bilər. Bunların hamısını yoxladınız, düzəlmədisə, ən sonda telefona format verməyi yoxlayın. Burdan gəlib fabrik tənzimləmələrinə qayıt edə bilərsiniz. Yəni bu formada format edə bilərsiniz və yaxud da telefon söndürüb format edə bilərsiniz. Bunu çoxunuz bilir. Ən sonda, yəni bu dediklərimin hamısını yoxladıqdan sonra ən sonda bunu yoxlayırsınız həll etmək üçün ki, ola bilsin ki, siz nə isə qarışdırmısınız, ona görə ola bilər. Bəzən isə istifadə etdiyiniz WhatsApp Plus versiyasından ola bilər. Baxın, bu da yaxşı yadıma düşdü ki, keçən dəfə də biri yazmış ki, zəngilərdə qaralmır, yalnız WhatsApp-da olur. Yazdım mən də WhatsApp-ı yeniləyin düzələcək. WhatsApp-ı yenilədilər, düzəlmədi. Axırda soruşdum WhatsApp Plus işlədirsiniz yoxsa normal WhatsApp? Dedi WhatsApp Plus-dur. Yəni problem WhatsApp Plus-da da ola bilər bəzən. WhatsApp Plus işlədirsinizsə onu yeniləyin, silin başqasını yükləyin. Kanalımda da WhatsApp Plus yükləmək videosu var. Həmin problem onda olmur. Onu da yükləyə bilərsiniz. Yəni ən keyfiyyətli WhatsApp Plus-dur. Yükləyə bilərsiniz. Deməli, burada da problem WhatsApp-lıq ola bilər. Yəni istifadə etdiyiniz problemə baxın. Baxın, yəni telefon proqramından olursa, WhatsApp-dan olursa və yaxud da qulaqlıq sahəsini örtmən yazılırsa, deməli bu telefonun ümumi problemidir. Yox, yalnız WhatsApp-da olursa, telefon proqramında olmursa, deməli burada WhatsApp-ın problemidir. Və yaxud da yalnız telefon proqramında olursa, digər iki şeydə olmursa, deməli bu da telefon proqramının problemidir. Yəni yeniləyə bilərsiniz burada iki proqramda. Telefon proqramında yeniləyə bilərsiniz, WhatsApp proqramında. Bu formada edə bilərsiniz. Dediyim kimi kanalımda da qulaqlıq sahəsini örtməyin probleminin həllinin videosu var. Daxil olub baxa bilərsiniz. Yenidən qeyd edirəm ki, inşallah belə videoların davamı gələcək. Aşağıdan kanala abunə olaraq mənə dəstək ola bilərsiniz. Özünüzə yaxşı baxın, sağ olun, salamat qalın.